إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah. Mühterem Müslümanlar, TikTok videoları barədə bir qardaş ilahiyyatçılara və elm tələbələrinə müraciət etdi. Onlardan xahiş etdi ki, bu videoların, TikTok videolarının cəmiyyətimizdə necə əxlaqi problemlərə yol açdığını bəyan etsinlər. Mən də öz növbəmdə bir xatırlatma etmək istədim. Gəlin bacardıqca cəmiyyətimizi, yeniyyətmələrimizi və yaxın ətrafımızı bu TikTok videolarının zərərləri barədə məlumatlandıraq, maarifləndirək və onları bu cür videoları çəkməkdən çəkindirək. Çünki İslam dini gözəl əxlaqları əmr edir və pis əxlaqları qadağan edir. Uca Allah Quran-ı Kərimdə buyurur: وَيُحِلُّ لَهُمُ الطَّيِّبَاتِ وَيُحَرِّمُ عَلَيْهِمُ الْخَبَائِثِ. Yəni o Peyğəmbər onlara gözəl və pak şeyləri yəni halal edər və çirkin və murdar şeyləri haram edər. Və ona görə də həmçinin Əli ibn Əbi Talib radiyallahu anhu demişdir: səfihlərin toplumuna qarışdıqca əxlaq fəsada uğrayar. Ona görə də gənclər başqa gənclərin qəribə əməllərindən, yəni onların qəribə hərəkətlərindən təsirlənir və onların əxlaqı beləcə korlanır və qərbin mədəniyyətinə aid olan bu cür proqramlar vasitəsilə gənclərimizin əxlaqı korlanır ki, bu barədə düzgün maarifləndirmə olmalıdır. Əziz müsəlmanlar, sosial şəbəkələr ya bizim xeyrimizə, ya da əleyhimizədir. Kimisi üçün xeyrə yol açır, kimisi üçün isə şərə yol açır. Kimisi bunu xeyrə işlədir, kimisi isə şər yolunda işlədir. Sosial şəbəkələrdə şək yoxdur ki, gözəl proqramlar da var. Lakin bu TikTok proqramı ki var, bu olduqca zərərli proqramdır və xeyirdən başqa ancaq zərərləri özündə ehtiva edir və gənclərimizi pis, əxlaqlı və tərbiyəsiz şəkildə hərəkətlər etmələrinə, beləcə gənclərimizin, yeniyetmələrimizin əxlaqının çox pis şəkildə pozulmasına səbəb olur. Əziz müsəlmanlar, insan iki şeydən azır: şəhvət və şübhə. Gənclərin, yeniyetmələrin arasında dinsizlik şübhələri yayıldığı kimi, onların əxlaqının korlanması, onların ictimai bütün hislərinin, yəni dini, ictimai bütün hislərinin əllərindən gedib şəhvət və ehtiraslarını düşünən, öz xalqına, millətinə yararsız olan, Allahdan uzaq düşən və ancaq ləzzətləri barədə düşünən heyvani hisslər arxasınca qaçan bir kütlə olmasını İslam düşmənləri hədəf alaraq bu və digər yollarla yeniyetmələri hədəfə almışlar. Bu proqram ki, ona TikTok deyirlər, yeniyetmələrin həya hissini aparır. Allah elçisi Muhammed sallallahu aleyhi ve sellem buyurmuşdur ki: İzə ləm təstəhi fəsnə məşiht. Əgər utanmırsansa, istədiyini elə. Bu proqram da yeniyetmələrdən həya hissini aparır. Həmsinin Allah Teala Quran-ı Kerimdə buyurur: Və lə təqrabul fəvahişə mə zahara minhə və mə batan. Allah Teala buyurur ki, murdar əməllərin aşkarına da, gizlisinə də yaxınlaşmayın. Ənam surəsi 151-ci ayə. Dəyərli müsəlmanlar, gəncləri bu cür çəkilişlərə, TikTok videolarını çəkməyə sövq edən amillərdən biri də şöhrət və tanınmaq sevgisidir. Həmçinin onları buna sövq edən amillərdən biri də valideynlərin övladlarına həddən artıq azadlıq verməsi, onların tərbiyəsi ilə az maraqlanması, ya da ki, heç maraqlanmaması, ən pisi isə sosial şəbəkələrin nəzarətsiz qalması ilə gənclərin şəhvət uçurumuna yuvarlanmasının asanlaşmasıdır. Əziz həmvətənlərimiz, bəziləri isə bu cür videoları çəkməklə şək yoxdur ki, öz gözəlliklərini nümayiş etdirmək istəyirlər. O gözəllik ki, o gözəlliyi ona verən uca Allahdır. Və öz gözəlliklərini nümayiş etdirən həmin gənclərə üz tutaraq deyirəm: Unutma ki, gözəl üzün gün gələcək solacaq, gül üzünü qurdlar yeyib dalacaq. Qəbrində bir kəfən torpaq olacaq, sənə yalnız salih əməl qalacaq. Bəli, ey əziz yeniyetmə, sən unudursan ki,
Gözəl üzün bir gün qara torpaqlar altında qalacaq və sənə yalnız etdiyin yaxşı əməllər qalacaq. Heç kim özündə olan nemətlərə görə öyünməsin. Möhtərəm müsəlmanlar, şək yoxdur ki, internetdə, sosial şəbəkələrdə şəxsiyyəti inkişaf etdirmək, elm öyrənmək və elm öyrətmək, sosial bilgiləri artırmaq kimi bir çox xüsusiyyətlər mümkündür. Lakin TikTok proqramında, bu cür videolarda bunlardan heç biri yoxdur. Bu proqram xüsusilə öz dırnaqarası mədəni hərəkətləri ilə əslində çılğın şəhvətə və ehtirasa aparan şəhvani hissləri qızıqlandırmaqdan başqa heç bir işə yaramır. Biz gənclərimizi daha faydalı işlərlə məşğul edib cəmiyyətimizi və onları cəmiyyətin və ümmətin faydalı fərdlərinə çevirə biləcəyimiz halda bu cür proqramların vasitəsilə gəncləri, yeniyetmələri itirir, onların əxlaqının körlanmasını sakitcə seyr edirik. Artıq belə hallara ictimai qınaq olmalıdır və bu cür hallarla bacardığımız qədər mübarizə aparmalıyıq. Dəyərli müsəlmanlar, əxlaqın körlanması günahların çoxalması deməkdir. Günahların çoxalması isə bəlaların çoxalması deməkdir. Uca Allah Quran-ı Kərimdə buyurur: "Və izə əradnə ən nuhlikə qaryətən əmərnə mutrafihə, fəfəsəqu fihə, fəhəqqə əleynəl qovlu fədəmmərnəhə tədmirə." Uca Allah buyurur, İsra Sürəsinin 16-cı ayədə, biz bir məmləkəti məhv etmək istədikdə onun cah-cəlal içində yaşayan sakinlərinə Allaha itaət etməyi əmr edərik. Onlar isə orada günah işlər edərdik. Onlar isə orada günah işlər gördülər, beləcə onun o məmləkətin barəsindəki söz gerçək oldu və biz onu yerlə yeksan etdik. Hörmətli valideynlər, əziz tərbiyyəçilər, müəllimlər, hər kəs yeniyetmələr üzərində öz məsuliyyətini bilməlidir. Onlar bizim gələcəyimizdirlər. Onları belə rahat şəkildə internet canavarına yem etmək olmaz. Allahdan istəyirəm ki, gənclərimizi, yeniyetmələrimizi hidayət etsin və bizim içimizdən islah edən insanları çoxaltsın ki, millətin gələcəyi sağlam ruhlu, sağlam əqidəli gənclərin ümidinə qalsın. Allah Taala eşidib faydalanlardan etsin. Allahdan istəyirəm ki, bizi haqqı eşidib, haqqa tabi olanlardan etsin. Və sallallahu alə nəbiyinə Muhammed və alə alihi və sahbihi əcməin. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم